Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri U14 liqasının daha bir gözəl qarşılaşması Qarabağ-Tovuz-Turan görüşünü sizlərə təqdim edirik. Ümid edək ki, bu qarşılaşmada bizi maraqlı və bol qollu qarşılaşma gözləyəcək. Görüşü idarə edən hakimlər briqadası ilə tanış olaraq baş hakim İrşad Aydınovdu, onun köməkçiləri Mir Nihat Seyidov və Cavid Ömərovdu. Onlara da hər iki komandaya da bu görüşdə uğurlar arzu edirik. Kapitanlar hakimlərin yanında da Qarabağdan Rauf Eyyubov, Tovuz Turandan isə Cavidən Abbasılı və indi öz bölgülərini etdilər və komandalarının yanına gedirlər, qələbəyə and içirlər. Biz bir daha hər iki komandaya uğurlar arzu edirik. Gəlin komandaların start heyəti ilə tanış olaq. Əvvəlcə əlinəyə sadiq qalaraq qonaq Tovuz Turandan başlayaq. Artıq oyunun başlama vaxtından 10 dəqiqə keçib İrşad Aydınov saatına baxır. Hər şey hazırdır. Görüş start götürəcək. Bir daha xatırladım ki, İrşad Aydınovun köməkçiləri Mir Nihat Seyidov və Cavid Ömərovdur. Və hakim saatına baxdı, saatını ayarladı və start fitini səsləndirir. Biz isə komandaların heyəti ilə tanış olaq. Əvvəlcə qonaq komanda Tovuz Turandan başlayaq. Qeyd etdiyimiz kimi dərhal da Turan futbolçuları ileri atırlar. Erkən qol vurmağın yollarını axtarırlar. Cavidən qapıya zərbə indirirlər. Zərbə yavaş alındı. Rauf diqqətlidir. Qapıda 1 Raul Fərzullazadə, 2 Rəvan Əliyev, 3 Tunar Muradov, 4 Hüseyin Atayev, 5 Tural Həsənov, 7 Cavidan Abbaslı, eyni zamanda komandanın kapitanıdır. 8 Murad Hüseynov, 10 Fərid Sadıqov, 11 Cavidan Eminov, 14 Elgün Əliyev, 17 Davud Nəsibov, baş məşqçi Elxan Abdiyev. İndi Qarabağ hücum qurmağa çalışır. Səhvlər Qasımzadə sol cinahlar eləyir, lakin müdafiəçilər topu meydançadan uzaqlaşdırırlar. Buna baxmayaraq Qarabağ futbolçuları out atışını yerinə yetirəcək. Qarabağın heyəti ilə tanış olaq. Qapıda 1 Rauf Eyyubov, 9 Nihat İskəndarov, 16 İsabala Məmmədli, 11 Əli Əliyev. İndi gəlin Qarabağın bu hücuma baxaq. Yox, hücum bir qədər ləngidir. 15 Əli Abuşov, 5 Abdüləziz Cabbarlı, 14 Əli İbrahim, 7 Muhammed Efe Zekir, 10 Onur Əliyev, 75 Səttar Qasımzadə, 34 Kəmaləddin Cəfərli, baş məşqçi Samir Musayev. Qarabağın ehtiyat oyuncuları skamyasında bizə 7 futbolçunun adı göstərilib. Bunlardan biri qapçıdır. Gəlin onlarla tanış olaq. Qapçı 12 nömrəli Lukas Maksimilian Smith, 8 Fərhad Abbasov, 13 Rəşid Tarverdiyev, 6 Əli Qazıbəyov, 18 Bəxtiyar Səmədzadə, 21 Mirmövsüm Bitimzadə, 23 Doğrul Mehdizadə. Qarabağ artıq ikinci dəfədəki hücumu sol cinahla təşkildir. Səhvlər bir qədər geri yöndülər. Buna baxmayaraq Qarabağ yenidən ileri atılmağı bacarır. Gözəl ara ötürməz. Onur, onur, onur ötürməsini Əliyev verdi. Əlinin zərbəsi qapçı. Raul yaxşı oynadı. Tərzilərə çox meydandan çıxarır. Təkrara baxırıq. Onurun ötürməsi yaxşı alınmışdı. Əli İbrahimin də zərbəsi yaxşıydı. Qapçı Raul Fərzlərin sevi də çox baxımlı alındı. İndi hücum davam edir. Qarabağ künc zərbəsini yerinə yetir. İçəriyə doğru ötürmə. Raul topu ələ keçirir. Bu dəqiqələrdə Raul nəyə qadir olduğunu meydançada göstərə bilir. Topu da dərhal irəli vurur. Tovuz Turan növbəti hücumunu qura bilər. Başla qapıya zərbə indirir. Lakin top qapıdan aralı keçir. Bu dəqiqələrdə qonaqlar bir qədər fəallıq göstərirlər. İndi növbəti hücumu qurmağa çalışırlar. Gözəl ara ötürməsi Davud istiqamən. Davud qapçı özbəyə çıxa bilər. Lakin qapçı sayıq davranır. Topu hərə keçirir. Rauf Eyyubov topu oyuna daxil edəcək. Daha bir Tovuz Turan hücumu izləyə bilərik. 14 nömrəli oyuncu İlgün ötürmə gözüdür, lakin ötürmə ona çatmadı. Onur sürət yığdı, lakin ona qarşı qayda pozuldu. 11 nömrəli oyuncu Cavidan Emilov ona qarşı qaydana pozuldu. Hakim isə cərmə, daha doğrusu, bəli, cərmə zərbəsi təyin edir. Hörmətli futbol azarkeşləri, yaranmış qısa fasilədən istifadə edərək demək istəyirəm ki, Qol TV-nin əsas məqsədi uşaq futbolunu diqqətdə saxlamaqda. Əgər siz də Qol TV-yə dəstək olmaq istəyirsinizsə, bunun üçün kanalı bəyənərək, daha doğrusu kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq
görüş haqqında fikirlərinizi şərh bölməsinə yazaraq bizə dəstək ola bilərsiniz. Unutmayın, indi 5 nömrəli oyunçu dərhal topu oyuna daxil edildi. Lakin yenidən top ikisinə yol verirlər, amma Qarabağ topu yenidən ələ keçirir. Qarşılaşma çox sürətli başladı. Qarşılıqda top tutdular və Tovuz Uturan yenidən topu ələ keçirir. İndi ötürmə Fərid istiqamətə Fərid qapıya zərbə endirir, lakin yox, gecikdi. Qarabağ futbolçuları topu uzaqlaşdırırlar. Cabbarlı hücumun cinahını dəyişir, lakin ötürmə ünvanına çatmadı. Buna baxmayaraq top Qarabağa qalır. Gözəl ötürmə onun istiqamətə olur, yox. Topa gecikdi, müdafiəçilər topu uzaqlaşdırırlar. Qonaqlar künc zərbəsini yerinə yetirəcək. İçəridə Tovuzun hündürboy futbolçuları içəriyə bir qədər yerlə gəldi, ötürmə qarşılıq var. İndi müdafiəçilər topu uzaqlaşdırmağa çalışırlar. Ya hələ ki istəklərə nail olmayıblar. İndi 14 nömrəli oyunçuydu bu. Elgün idi, lakin içəriyə doğru ötürmə. İndi bayraq qalxdı, oyundan kənar vəziyyət qeydə alındı. Turan təhlükəli hücum qurmağa çalışırdı, lakin müdafiəçilər buna imkan vermirlər. Qarabağ topu yenidən qazandı. Ötürmədə bir qədər səliqəsizlik var. Kapitan qapıya zərbə indirdi. Rauf yaxşı oynadı, top meydandan çıxır. Küncdən zərbə, Turan hücumu davam edir. Onur Əliyev standart vəziyyətdən topu oyuna daxil edəcək. Əslində birbaşa qapıya da zərbə vurmaqla Fərzullazadə iki nəfərdən ibarət canlı sət qurub. İndi İlşad işarəsini verir. İçəriyə doğru ötürmə gəldi. Müdafiəçilər topu uzaqlaşdırırlar. Hücum qurmaq üçün əla bir şans var. İndi hücumun cinahını dəyişirlər. Uzun ötürmə, lakin ötürmə keçəcək. Bəlkə də topu Turan artıq hesabı aça bilərdi. Geriyə çəkilir Qarabağ. Turanın irəlidə Qarabağ out atışını yerinə yetirir. Əbdüləziz İndi qısa paslar verirlər. Yenidən Əbdüləziz ötürmə. Bir-birlərini yaxşı başa düşdü. İndi Nihat ötürmə istəyir. Nihat istiqamət, Nihat zərbə və hesaba. Yox, hesab açılmadı. Top qapıdan bir qədər aralı keçdi. Az qalan Nihat İskəndərov hesabı açmışdı. Gözəl ötürmə edildi. Buna heç kim mane olmurdu. İndi təkrara baxaq. Ötürmə istədi. Özü istədi. Onura da yox. Onur bəlkə də topu qəbul edə bilməzdi. Qapıya zərbə, lakin top Qarabağ mərkəzdən növbəti hücuma başlaya bilər. Gözəl ötürmə olur. Olur, indi qapı yox, yox. Əliyə əlinin zərbə top timdən qayıdır. Təkrar zərbə qədər. Qarabağ Tovuz Turanla görüşdə hesabda önə keçir. Əli Əliyev qayıdan topu təkrar qapıya göndərir. Beləliklə Qarabağ futbolçuları artıq hesabı açırlar. Təkrar sizə təqdim olunan ara pası çox gözəldir. Onur, Onurun ötürməsi də yaxşıdır. Əli İbrahim soyuq ilə zərbə idi, top timdən qayıtdı. Qapçı topa toğunsa da tuta bilmədi. Təkrar zərbə, Əli Əliyev hesabı açır. Tovuz Turan meydançanın mərkəzinə dəvət olunur. Buna qədər, qola qədər Tovuz Turanın dəfələrlə fərqlənmək üçün imkanlar oldu. Lakin onlar hücumları boşa verdilər. Qarabağda bir neçə episodu boşa vermişdi. Lakin bu hücumdan maksimum yararlanmağı bacardılar. Ümid edək ki, bu qolların davamı gələcək. Bilirsiniz ki, bizim üçün fərqi yoxdur hansı komanda qol vurur. Əsas odur ki, Qol TV-nin bəzəyi qoldur. Hələ ki, bir qolun şahidi olmuşuq. Yenə deyirəm, fərqi yoxdur. Kim qol vurur, istər Tovuz Turan, istərsə də Qarabağ. Tovuz Turan mərkəzdən topu oyuna daxil edir. Dərhal da irəliyə topu göndərirlər. İndi qonaqlar növbəti hücumu qurmağa çalışır, lakin onların hücumu nəticəsiz qaldı. Onur yenə topla irəli ötürməsi gözəl. Səttar mərkəzə doğru ötürmə top Qarabağda qaldı. Bir qədər geriyə mərkəzə çəkildilər. Hücumun cinahı dəyişir. Sağdan Qarabağ hücuma gələcək. Görək indi top aradan keçmədi. Topu Turan yenə uzaqlaşdırmağa çalışır. İndi görək onların bu hücumu nə ilə nəticələnəcək? Yox, top meydançana ötək. Turan müdafiədən çıxır, indi dərhal da irəli atırlar. İrəlidə elə 2-2 idi, lakin yox, top keçmədi. Turanın hücumu davam edəcək. Səhv etməkdə bu fərqdir. Sağ cinaha çəkilir və beləliklə ilk hissə başa çatır. Qısa fasilədən sonra yenidən birlikdəyik. Ara gir.
arkasını çözeriz. Masaya işlemem lazım. Kimin haram ya? Onu çözüm besleyeyim daha. Sabah. Çalışın Bir daha her vaxtınız xeyir olsun, hörmətli. Futbol azarkeşləri Qoltuvədə Qarabağ otobus turan görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. Qarabağın 1-0 üstünlüyü devam edir. Görüşdə vurulan yeganə qolun müəllifi Əli Əliyevdir. Çox maraqlı hücum izlədik. Əvvəlcə olur. Ötürmə etdi Əli İbrahim'e. Əli İbrahim qapıya zərbə edir. Top tindən, üzr istəyirəm, top bəli, qapı tinləyərək qayıtdı. Təkrar zərbəni isə Əli Əliyev qola çevirdi. Bu qol hələ ki görüşdə yeganədir. Qarabağ topa nəzarət edən tərəfsi bir qədər geriyə çəkilməyə məcbur qalırlar. İrəlidə Tovuz Turanın pressingi var. Qarabağ bu pressingdən çıxa biləcək mi? Yox, hələ ki Qarabağ topladı. Futbolçular geridə indi qapıya qədər, Ralfa qədər gəlib çatdı. İki futbolçu birdən-birə yox alınmadı və Qarabağ bu pressingdən çıxmağa bacarır. Növbəti hücum qurmağa əla bir fürsət var. Muhammeddir. Hələ ki Muhammed irəliyir. Sol cinahla irəlidi. İndi topu saxladı. Ötürmə. Qarabağın hücumu davam edəcək. Onurdu. Yenidən Muhammed. Yox. Bir qədər topu uzaqlaşdıraq. Tural Həsənov standart vəziyyətdən topu oyuna daxil edəcək. Hakim hələ ki işarəsini verməyib. İçəridə Tovuz Turanın futbolçuları bir qədər çoxluq təşkil edilər. İçəriyə doğru ötürməli. Lakin bu zərbə o qədər də effektli alınmalı. Top meydançana tərk edir. Tural Həsənov növbət dəfə standart vəziyyətdən topu oyuna daxil edəcək. Bir qədər bundan öncə də o topu oyuna daxil etmişdi. Hücum effekt alamadı. Bu dəfə görək nə baş verəcək. Qarabağ müdafiəsi topu uzaqlaşdı. İndi qapçı Rauf topu ələ keçirir. Qarabağın hücumu yarımçıq qaldı. İndi Turan sürətli hücuma çıxmağa çalışır. Cavidan yox, sürət girdi. Bəli, Turanda top indi gözlər ötürmə indi. Yox, qapçı Rauf Eyibov ələ çıxaraq topu ələ keçirir. Turan hücumu devam edir. Hesabı bərabərləşməyə çalışırlar. Gözəl ötürmə. Fərid istiqamət. Fərid qapıya zərbə indirmək lazımdır. Yox. Fərid bir qədər gecikdi. Topu da dərhal ondan alırlar. Qarabağ topu ələ keçirmişdi. İndi hakim devam edir. Tovuz Turan hücumu devam edəcək. Gözəl ötürmə. Lakin ötürmə bir qədər ünvanına çatmadı. Qarabağ topu indi qayda. Yox, qayda pozulmadı. Hakim görüşü devam etdirir. Qolun müəllifi Əli Əliyev sağ cinahla irəliyir. Sürət yığdı, indi mərkədə çəkilir. Mərkədə çəkilir, qapıya zərbə indirir, lakin top qapıdan azca aralı keçir. Az qala Əli Əliyev özünün və komandasının ikinci qolunu vurmuşdu. Lakin bir qədər Ağdam komandasının heyətində dəyişiklik baş verir. 8 nömrəli oyuncu Fərhad Abbasov indi bir qədər Fərhad oyuna daxil olmağa tələsir. Fərhad Abbasov meydançaya daxil olur. Mərkəzdə Qarabağ topu qazandı. İndi gözəl ötürmə Əli İbrahim istiqamən. Əli İbrahim indi zərbə vurmağa çalışır. İndi çöndü. Zərbəsini indirir. Top qapıdan aralı keçir. Qarabağ növbət dəfə Turan indi müdafiədən çıxmağa çalışır. Topu qüvvətli zərbə ilə İrəli vurdular. Fərid istiqaməni yox. Fərid bir qədər gecikindir. Fərid yox, qapıya zərbə indirməyə imkan tapmadı. Rauf Eyibov irəli çıxaraq topu ələ keçirir. Qarabağ hücum qurmağa çalışır. İndi İsabala ötürmə verməyə axtarır. Lakin məsul ünvanına çatmadı. Turan topu qazandı. Rəvan alabıcı hərəkətlər. Rəvan sürətlə irəliyir. Qarabağ indi top itkisinə yol verir. Yenidən Fərid istiqaməni. Fərid yox. Fərid topa çata bilmədi. Upsosu bir qədər yaxşı görmədik. Daha bir topu Turan hücumu izləyə bilərik. İndi Fərid istiqamətinə ötürmə. Yox, Rauf o irəli çıxara topu qüvvətli zərbə ilə irəli vurur. Çox irəli vurdu indi Qarabağ. İndi ikinci qolu vura bilər. 50 mi qapıya zərbəsi qapçı qaytarır. Fərhadın zərbəsi var. Gol! Qarabağ üstünlüyünü iki topa çatdırır. Fərhad Abbasov meydançaya ikincisi də daxil olmuşdu. O da öz qolunu vura bildi. Rauf Eyibov bu hücumu
başlatmışdı hücumun təşkilatını izlətək. Yaxşı olaraq ehtiyat oyuncular skamyası da bu qolu bayram edilir. Əli İbrahim qapıya zərbə indirdi. Bundan öncə də Əli İbrahim qapıya zəndirmiş, dəqiq qalmamış hücumun davamı qolla nəticələnmişdi. Bu dəfə də hücumun davamı qolla nəticələndi. Hesab artıq 2 topa çatdı. Qarabağ 2, Ağdam klubu 2, Tovuz Turan 0. Tovuz Turan ikinci qolu qapısında görür, amma qeyd edim ki, Tovuz Turan çox təhlükəli komandadır. Onlar 8-də 1 final mərhələsində Qəbələ klubunu yarışdan kənarlaşdırdılar. İndi Qarabağın heyətində dəyişiklik başlayır. Səhv etməmsə 21 nömrəli oyunçu Mir Mövsüm Primzadə oyuna daxil olur. Tovuz Turan, xatırladım ki, çox təhlükəli komandadır. Onlar 8-də 1 final mərhələsində ilk görüşdə səfərdə Qəbələyə 3-0 hesab ilə məğlub olmuşdular. Hər kəs Qəbələnin rahat mərhələ keçəcəyinə inanırdır. Bəlkə də artıq Qəbələnin 4-də 1-də görənlər də az deyil. Gəlin Qarabağın bu hücumuna baxaq. Onur ağlatıcı hərəkətlər. İndi Qarabağın hücumu devam edə bilər. Qapıya zərbə indirmək lazımdır. Yox, hücum ləngidi. Qapıya zərbə vurmaq mümkün olmadı. Top meydançanı tərk edir. Qarabağ alt atışını yerinə yetirəcək. Tovuz Turan topu rəqibdən almağa bacardı. İndi gözəl ötürmə, qapıya zərbə vurmaq lazım. Davudun yox zərbəsi, top qapıdan aralı keçir. Az qaba Tovuz Turan buraxılan qollardan hücum davam edir. Tovuz futbolçuları üçüncüdən top oyuna daxil edirlər. Hesabı azaltmaq üçün daha bir şans var. Yox, burada topa heç kim toxunmadı. Fərhad qüvvətli zərbə ilə topu irəli vurur. Turan futbolçuları burada topu qarşılayırlar. Qarabağ bu dəqiqələrdə topa nəzərdən tərəfdir. Növbəti hücumu qurmaq üçün irəli atırlar. İndi sol cinahla irəliyirlər. Lakin hakim burada qayda pozuntusu. Qonaqlar out atışını yerinə yetirirlər. Hücumların sayını bir qədər artırırlar. Hesab arasındakı fərqi azaltmağa. İndi ötürmə yox. Oral topu ələ keçirir. Bir qədər də yeri uzanır. Yəqin ki, topu qüvvətli zərbə ilə irəli göndərəcək. Görək, burada kim var? Qarabağ Turan futbolçuları topu uzaqlaşdırır. Turan hücumu yarımçıq qaldı. Geriyə qapçı Ralfa qədər top gəlib çatdı. İndi Qarabağ müdafiədən növbəti hücumu vurmağa çalışacaq. Görək, onlar top meydan çalışacaq. Tunar, indi top irəliyə ötürmə, lakin yox, indi qapıya zərbə, Rauf yerində də qüvvətli zərbə gəlmişdir, Rauf topu ələ keçirir. Onur mərkəzdə topu qazandı, indi ötürməsini Əliyev bir rəqəminə keçdi, indi qapıya yox, yerdə qaldı, hakim yox, davam edir, çünki top Qarabağda qalmışdı, İsabala sağda topu saxladı, ötürmə, Onur Əliyev, Onur saxladı topu, Onur zərbə və 3-0 Qarabağ. Fərqi bir qədər artırır. Qarabağ 3 Tovuz Turan 0. Elə bu hücumu Onur Əliyev başlatmışdı. Özü də tamamladı. Qapıya dəqiq zərbə indirdi. Hətta topu saxlamağa belə vaxt tapdı. Raul Fərzulazadə 3-cü topu qapıda görür. Topu tutmaq bir qədər onun üçün çətin oldu. Qonaqlar mərkəzdən oyuna başlayacaq. 2-ci sırada Qarabağ çox yaxşı futbol göstərir, amma onu da qeyd edin ki, qarşılıqlı hücumlar var. Tovuz Turan da Qarabağın heyətində 2 dəyişiklik baş verir. 13 nömrəli oyunçu Rəşid Qaliverdiyev oyuna daxil olur. Əli Qazıbəyov da oyuna daxil olur. Oyunu tərk edən futbolçulardan biri Rauf Eyyubov qapıdan zərbə ilə topu oyuna daxil olur. Elə topu da Qarabağ özü qarşılayır. İndi Rəşid istiqamətdə Rəşid girən kimi fərqlənə bilər. İndi yerdə qaldı hakim. Bəli, hakim davam edir. Onun fikrinə görə burada qayda pozuntusu yoxdur. Rəşid Taliverdiyev ayağa qalxmalı. Təkrara baxaq. Tunar onu tuturdu mu? Bir qədər şərh vermək çətindir. Bu episodda bilmirəm penalti var idi yoxsa yox. Sanki Əhməd bəy bizim səsimizi eşitdi. Bilir ki, o episod qırmızılıqdır. İndi
Bir mövsüm göze ötüme Ferhat istikamette. Ferhat ve 4-0 Qarabağ 4. golu kapıdan keçirir. Ferhat Abbasov isə özünün 2. golunu vurur. Xatırladım ki, Ferhat 2. sırada da meydançaya daxil olmuşdu. Elə bir mövsüm primzədə də 2. sırada meydançaya daxil olmuşdu. Gözəl ara ötürməsi Ferhat isə dəqiq zərbə ilə zərbəni dəqiq tamamladı. Fikrimcə hesabın belə olması Tovuz Turanı qətiyyən qorxutmamalı, çünki onlar Qəbələyə ilk görüşdə 3-0 məğlub olmuşlar. Öz meydanlarında keçirilən görüşdə isə 6-0 hesabı ilə qələbə qazanmışdı. Qarabağın 4-0 üstünlüyü davam edir. Ən azı Tovuz Turanı bir qol vursun ki, evdə İndi Fərid istiqamət Fərid hesabı azalda bilər. Yox, Fərid nəhdəsi vaxtında zərbə indirmək lazım idi. Bəxtiyar yaxşı sürətli topu önünə atır. İndi yox, indi bir qədər gözlədi Onura. Birincidən onu vurmadı onu. Onu yenidən çöndü. İsabala. Hücumun indi əli istiqamətində əli topu saxladı. İndi içəriyə doğru ötürmək müdafiəçilər topu uzaqlaşdırırlar. Burada Tovuz Turan futbolçuları top meydançana. Qarabağ topladı mərkəzdən. İndi Bəxtiyar istiqamət ötürmə. Bəxtiyar sağ cinahadı ötürmə verə bilər və ötürmə 5-0 bir mövsüm primzarı ilə bu görüşdə fərqlənir. Az öncə Fərhada məhsullar ötürmə vermişdi. Bu dəfə özü fərqlənir. Bəxtiyar Səmədzadə isə məhsullar ötürmənin müəllifi oldu. Və beləliklə görüş başa çatdı. İrşad Aydınov final fitini səsləndirdi. Qarabağ 5-0 qələbə qazandı. Səfərə arxain şəkildə gedə bilər. Biz isə qolun təkrarını izləyirik. Məhsullar ötürməni edən də qolu vuran futbolçular da 2-ci sırada meydançaya daxil oldular. Bəxtiyar Səmədzadə ötürmə etdi. Bir mövsüm primzarı isə bu görüşdə qolunu vurur. Bu görüşün Cavab qarşılaşması həftə içi keçiriləcək. Tovuzdakı oyun da çox maraqla gözlənilir. Çünki Tovuz Turan Qəbələnin qapısından 6 qol keçilmişdi öz meydançasında. Bizə ayrılan vaxt burada başa çatdı. Görüşü sizlər üçün mən Heydər Əliyev şərh etdim. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.